Azərbaycan musiqiçisi, tarzən bəstəkar və Azərbaycan tarını təkmilləşdirən sənətkar Mirzə Sadıq 17-18 yaşlarından tütəkni, kamança çalmağı öyrənmiş məşhur musiqiçi Mirzə Əli Ələskər Qarabağdan tar dərsi almışdır. O, virtuoz tarzən kimi Zaqafqaziyada, İranda geniş şöhrət qazanmışdı. Xalq arasında sevilərək Sadıqcan çağırılmışdır. O, Hacı Hüsüm Əşədi isə Keştazlı Haşim Əbdülbaqi Zülalov sonralar Cabar Qaryaqdı oğlunu tarda müşayiət etmişdir. O, Şuşada şərq konsertlərində çıxış etmiş, 1890-cı ildə yaratdığı ansambılla Azərbaycanın bir çox şəhərlərində Aşqabaqda, Tehranda və İstanbulda konsertlər verilmişdir. 1897-ci ildə Şuşada göstərilən bir pərdəli Məcnun Leylinin məzarı üstündə tamaşasının musiqi hissəsinin tərtibatçısı olmuşdur. Sadıqcan 1875-78-ci illərdə tar alətinin quruluşunu dəyişmiş, Azərbaycan xalq musiqisinin və muğamatın xüsusiyyətlərini nəzərə alaraq tarın səs düzümünü yeni qaydada tənzimləmiş, onları xromatik qaydada düzmüşdür. O tara cingənə və kök simlər əlavə etmiş, onların sayını 5-dən 11-ə çatdırmış, tarın gərilməsinin qarşısını almaq üçün onun çanağının içərisinə ağac dayaq artırmışdır. Əvvəllər diz üstündə tutulan tarı Mirzə Sadıq ilk dəfə sinədə çalmışdır. O tarda ifaçılıq üslubunu təkmilləşdirmiş, onu mükəmməl solo aləti səviyyəsinə qaldırmışdır. Sadıqcan tar modeli üzrə düzəldilən tarlar Zaqafqaziya, Dağıstan, Orta Asiya və İranda geniş yayılmışdır. Azərbaycan tarzələrindən Qurban Pirimov, Məşədi Zeynal Malıbəli Həmid, Məşədi Cəmil Əmirov, Şirin Axundov, Mirzə Sadıq, Əsəd oğlunun məktəbinin yetirmələri və davamçıları olmuşlar.